Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişelin dəvəti ilə Belçika Krallığının paytaxtı Brüsseldə işgüzar səfərdədir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişel və Ermənistanın Baş Naziri Nikol Paşinyanla görüşü keçirilib. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Görüş artıq başa çatıb. Laçın dəhlizinə alternativ olaraq çəkilən yeni yolun 30 avqust saat 20:00-dan etibarən nəqliyyatın hərəkətinə açıq olacağı barədə məlumat verilib. Artıq Qarabağda yaşayan ermənilər yoldan istifadə etməyə başlayıblar. Bu barədə sosial şəbəkələrdə görüntülər yayılıb. Videodan erməni sürücülərin Rusiya sülh məramlılarının müşayiəti ilə yoldan istifadə etdiyi bəlli olur. Həmin kadrları təqdim edirik. Laçın şəhəri və ətraf ərazilərdə ermənilər tərəfindən törədilmiş 6 yanğın hadisəsi qeydə alınıb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin yaydığı məlumatda bildirilib. Qeyd olunub ki, Laçın şəhərinin Zabuq və Sus kəndlərinin Azərbaycanın nəzarətinə keçməsi ilə əlaqədar həmin yaşayış məntəqələrində qeyri-qanuni olaraq məskunlaşmış ermənilərin ərazini tərk etməsi zamanı törədə biləcəkləri təxribatların, o cümlədən yanğın hadisələrinin qarşısının vaxtında alınması üçün Fövqəladə Hallar Nazirliyinin müvafiq qüvvələri həmin ərazilərə cəlb olunub. Erməni vandalları bu dəfə də qeyri-qanuni yaşadıqları evləri, habelə meşələri yandıraraq həmin əraziləri tərk etdilər. Belə ki, Laçın şəhəri və ətraf ərazilərdə ermənilər tərəfindən törədilmiş 6 yanğın hadisəsi qeydə alınıb. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələrinin çevik müdaxiləsi sayəsində yanğınlar qısa müddətdə söndürülərək genişlənməsinə imkan verilməyib. Tovuzun Dondarquşçu kəndində 10 yaşlı Nərmin Quliyevanı qətlə yetirməkdə ittiham olunan İlkin Süleymanovun cinayət işi üzrə məhkəmə istintaqı davam etdirilib. Bugün Gəncə Ağır Cinayətlər Məhkəməsində hakim Dadaş İmanovun sədrliyi ilə keçirilən prosesdə iş üzrə sənədlərin 5 və 6-cı cildi tədqiq olunub. Məhkəmədə vəkil Zabil Qəhrəmanov İlkin Süleymanovun həbs olunduqdan sonrakı bir neçə gün ərzində müqavilə əsasında olan vəkilindən gizlədildiyini deyib. Vəkil məhkəmədən bu epizoda diqqət yetirilməsini istəyib. İlkin Süleymanov 2020-ci il yanvarın 6-sında həbs olunub. Həmin ayın 16-sı isə onun müqavilə əsasında olan vəkilinin orderi prokurorluğa təqdim olunub. Buna baxmayaraq, yanvarın 25-i və 28-ində istintaq hərəkətləri keçirilsə də, həmin vəkil ittiham olunan şəxsə təqdim edilməyib. Bu da onu göstərir ki, İlkin Süleymanov vəkildən gizlədilib. Vəkil həmçinin iş üzrə bəzi sənədlərin protokolda başqa, qərarda başqa olduğunu qeyd edib. İlkin Süleymanovun təqsirləndirilən şəxs kimi cəlb etmə qərarında Nərmin Quliyevanın yanvarın 6-sında öldürüldüyü göstərilib. Ekspertiza qərarında isə sübut olunur ki, zərər çəkmiş 3-4 gün əvvəl öldürülüb. Bu da onu göstərir ki, İlkinin hadisədən xəbərsiz olduğu üçün ilk ifadəsində yalan danışıb, deyə vəkil bildirib. Proses sentyabrın 7-sində davam etdiriləcək. Xatırladaq ki, 2019-cu ilin noyabrın 19-undan itkin düşən Tovuz rayonunun Dondarquşçu kənd sakini 10 yaşlı Nərmin Quliyevanın qətlə yetirilərək yandırılan meydi 2020-ci il yanvarın 6-sında kənd ərazisində aşkar edilib. Dələduzluqda təqsirləndirilən Ramin Hacılının cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Azad Məcdovun sədrliyi ilə keçirilən prosesdə şahid qismindən Emin Nəbiyev ifadə verib. O bildirib ki, bir neçə il əvvəl xarici ölkələrə səfərlərlə bağlı viza sənədlərinin hazırlanmasına və səfirliklərə təqdim edilməsinə görə Hacılıya müraciət edib. Nəbiyevin sözlərinə görə bu işdə Ramin Hacılı ona 2 dəfə kömək edib və bu işlərə görə Hacılıya müəyyən məbləğ ödəyib. Daha sonra Ramin Hacılının vəkili Rəşad Əliyev vəsadətlə çıxış edib. Vəkil adı şahidlər
siyahısında olan Nərgiz Əliyevanın ifadəsinin sübutlar siyahısından çıxarılmasını istəyib. Qeyd edib ki, üçüncü şəxsi istinadən verilmiş şahid ifadəsi sübut hesab oluna bilməz. Hakim isə bildirib ki, vəsadətə müşavirə otağında hüquqi qiymət veriləcək. Daha bir vəsadəti isə Ramin Hacılı verib. O, cinayət işində Vüqar Heydarovla bağlı epizodun çıxarılmasını xahiş edib. Hakim bu vəsadətə də müşavirə otağında hüquqi qiymət veriləcəyini qeyd edib. Sonra Ramin Hacılının poçt vasitəsilə məhkəməyə daxil olmuş vəsadəti səsləndirilib. Hacılı həmin vəsadətində hakimləri ədalətə və humanizmə dəvət edib və hazırlaşmaq üçün məhkəmədən vaxt istəyib. Məhkəmənin növbəti iclası sentyabrın 14-ünə təyin edilib. Nazirlər Kabinetinin neft məhsullarının aksiz dərəcələri səviyyəsinin dəyişdirilməsi və ölkə ərazisində daşınması xərcləri ilə bağlı bəzi məsələlər haqqında 23 avqust 2022-ci il tarixli qərarı ilə aid 92 markalı avtomobil benzininin və dizel yanacağının aksiz dərəcələrində dəyişiklik olunub. Bu barədə Tarif Şurasının katibliyindən bildirilib. Qərara əsasən, A2-92 markalı avtomobil benzininin aksiz dərəcəsi 42%-dən 42,5%-ə, dizel yanacağının aksiz dərəcəsi isə 18%-dən 18,3%-ə dəyişdirildiyindən Tarif Şurasının ölkə daxilində neft məhsullarının tariflərinin tənzimlənməsi barədə 26 iyul 2022-ci il tarixli qərarına yenidən baxılması və Nazirlər Kabinetinin qərarına uyğunlaşdırılması zərurəti yaranıb. Qeyd edək ki, aparılan tarif dəyişikliyi benzinin və dizelin pərakəndə satış qiymətinə təsir göstərmir və həmin məhsulların mövcud pərakəndə satış qiyməti dəyişmir. Belə ki, Tarif Şurasının qərarı ilə A2-92 markalı avtomobil benzininin və dizel yanacağının qiymət zəncirində daxili dəyişiklik edərək artan aksiz məbləğləri qədər istehsalçı tarifləri azalıb. Topdan satış tarifləri isə mövcud səviyyədə saxlanılıb. Qərar 1 sentyabr 2022-ci il tarixindən qüvvəyə minir. Zaqatalanın mürəkkəb relyefli dağlıq ərazisində baş verən yanğının söndürülməsi və geniş ərazilərə keçməməsi istiqamətində tədbirlər davam etdirilir. Yanğın yüksək dağlıq ərazidə baş verdiyindən texnikanın əraziyə cəlb edilməsində çətinliklər yaranıb. Bu səbəbdən yanğının söndürülməsində əsasən əl əməyindən istifadə olunur. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat katibi İradə İbrahimova bildirib. O, qeyd edib ki, hazırda Nazirliyin bütün yerli qurumlarının əməkdaşları Fövqadə Hallar Nazirliyinin regional yanğından mühafizə xidmətinin yanğın söndürənləri, rayon icra hakimiyyəti nümayəndələri və yerli kənd cəmatı yanğının söndürülməsi üçün çalışırlar. Əraziyə 2 helikopter cəlb olunub. Rusiya Cənubi Qafqazda nəqliyyat əlaqələrinin açılması üzrə Bakı və Yerevanla konkret işi davam etdirir. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova Moskvada keçirilən brifinqdə bildirib. O, qeyd edib ki, Rusiya regionda nəqliyyat əlaqələrinin açılması üzrə Azərbaycan və Ermənistanla konkret işi aidiyyatı üçtərəfli işçi qrup xətti ilə davam etdirir. İşçi qrup çərçivəsində Azərbaycan və Ermənistanın suverenliyi prinsiplərinə əsaslanan və Cənubi Qafqazda təhlükəsizliyə, iqtisadi rifaha yönəldilən konkret marşrutlar üzrə həllər paketi razılaşdırılır. İraqın baş naziri Mustafa Al-Kadhimi baş verən ixtişaşlar barədə açıqlama verib. Bu barədə Əl-Hədas telekanalı məlumat yayıb bildirilib ki, Al-Kadhimi ölkədə vəziyyətin pisləyəcəyi təqdirdə istifa verəcəyini deyib. Qeyd edək ki, İraqda baş verən silahlı toqquşmalar nəticəsində 380 nəfərdən çox şəxs yaralanıb. Bazar ertəsi günü siyasətdən getdiyini elan edən Şiyə imamı Müqtəda Əl-Sadrın yüzlərlə tərəfdarı Bağdatda hökumət idarələrini və xarici səfirliklərin yerləşdiyi yaşıl zonanı tutub. Avqustun 30-una keçən gecə hökumət nümayəndələri və İraqın bir sıra siyasi qüvvələrinin liderləri atəşin dayandırılması barədə danışıqlar aparıblar, lakin əldə olunan razılaşmalar barədə informasiya verilmir.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sentyabrın 1-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz olacaq. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 33-38 dərəcə, Bakıda gecə 23-25, gündüz 36-38 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunu, nisbi rütubət 70-75% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, şərq küləyi əsəcək. Bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 17-22, gündüz 35-39 dərəcə, dağlarda gecə 12-17, gündüz 24-29 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.